Dostlar qabağını saxlaya bilmək. Saylar yaman çoxdur. Suyun ağ hamısını verdim. Bu erməni diqaları bizi öldürməsə, susuzluq bizi öldürəcək. 15 şoğa şifrilə qanədir ki? Heç. Allah verdi, neyini yək? Bölüşək. Atış-atışa yerlərimizi dəyişək. Elə bilsin, ki çox, yaxşı? Oldu. Çevir adınaşkı. Gülləmiz azdır. Tək-tək atırsınız. Yaxşı? Oldu. Məktəblərin şoğa çatmaqla hazır bir saat vaxt qalır. Hazırsan. Hazır. Ya Allah. Gəldik. Getdim. Əli. Amma oldu var. Öldü yoxdur. Bir də mənsiz getsən cəhənnəmə düşərsən. Cənnətin açarı mən. Öldü yoxdur. Çarı getiririm. Bismillahirrahmanirrahim.